Məncə biz ilk hissədə çox yaxşı oynadıq. Çoxlu gol imkanlarımız oldu və müdafiədə də yaxşı çıxış etdik. Çünki Qarabağ çox güclü komandadır. Amma o penalti epizodu psixologiyamızı sarsıtdı. Fikrimcə hər oyunda daha yaxşı olacağıq. Çünki hələ bir-birimizi daha yaxşı tanımağa ehtiyacımız var. Əslində xüsusi bir izaha yoxdur. Sadəcə həmin penalti bizi oyundan saldı. Halbuki çox yaxşı oynayırdıq. İlk hissədə Qarabağın bizdən daha üstün olduğunu demək olmazdı. Bərabər səviyyədə oyun göstərdik. Xeyr, çünki biz artıq nəyə qadir olduğumuzu bilirik. Qarabağ çox güclü komandadır və bu gün onlara qarşı oynamaq bizim üçün vacib idi. Düşünürəm ki, növbəti oyunlarda daha yaxşı çıxış edəcəyik. Normalda bir komanda oyunla bağlı narazılıq bildirirsə, deməli qərarla problem olub. Mən penalti epizodunu görmədim. Amma məşqçimiz dedi ki, həmin penalti normalda verilməməli idi. Hətta düşünürəm ki, hakim də tələskən davrandı. VAR-a belə baxmadan cəmi 2 dəqiqəyə qərar verdi. Halbuki adətən belə epizodlara daha çox vaxt ayrılır. Xeyr, çünki mövsümün əvvəlindən bir-birimizə uyğunlaşa bilmirdik. Komandada çox yeni futbolçular var idi. Amma son üç oyunda daha yaxşı oynadıq və həmin maçların hamısından qalib gəlmişik. Sadəcə bu oyunda məğlub olduq. Bu liqada ilk yox, ikinci məğlubiyyətimizdir. Bir neçə ay öncəki vəziyyətimizlə müqayisədə isə indi daha güclüyük.